Salam Doğma kanalının əziz tamaşaçıları. Hər vaxtınız xeyir olsun. Biz sizinlə yenidən Ədəbi Portretlər verilişində görüşürük. Bu dəfə də sözdən, sənətdən danışacaq və bu dəfə də sözümüz, söhbətimiz şeirdən, sənətdən olacaq. Verilişimizin bu sayının qəhrəmanı isə 20-ci əsr Azərbaycan poeziyasının tanınmış qələm sahiblərindən biri, yaradıcılığı milli mədəni irsimizin ən gözəl daşıyıcıları ilə zəngin olan xalq şairi Osman Sarıvəllidir. Yazmak, yaratmak eşit meydan talep edin. Lakin yaratmak sadece ilham değildir. Dahi söz senetkarları öğrendiler ki, yaratmak eş, ilham da yanaşı, büyük yazısı emeği talep edin. Hayatım oldu da seçmeyi, eserlerin üzerinde yorulmadan istemeyi, bir sun meselelerine tutuşup dikkat etmeyi, Mən kartda doğurdum, sən də şəhərdə. Sən beşikdə yattın, mən səhərdə. Yattın boz otlaqda, boz doğuşan kimi. Gözümüz tüyə açılan kimi mən çınmaqdım.